Salam dədə balası. Lənkəranın ən bahalı və ən prestijli məhəllələrindən birindəyəm. Dənizi keçən kimi meşə zolağı gəlir. Meşə zolağından hardasa bir 80-100 metrə məsafədə sizə 2 mərtəbəli 6 sotun içində bağ evini təqdim edirəm. Ərazi Stamordu ərazisidir. Stamorduvda bilirsiniz də Beluga və digər istirahat mərkəzləri və digər plajlar bu ərazidə yerləşir. Meşə zolağından hardasa 100 metrə aralıda yerləşən bu 6 sot həyəti və bu evi sizə təqdim edirəm. Həyətdə müxtəlif meyvə və dekorativ ağacları əkilib, kifayət qədər ağac var. Yəni bir bağ evi kimi həqiqətən də mükəmməldir. Və bax, balaca bir yeri də ev sahibi şoxumlayıb, yəqin ki, tur pəkib burada. Səsküylü dərəvəz. Dədə balası, indi isə keçək evin içi ilə tanış olaq. Həyəti gördünüz, kifayətdir. Getdi. Dədə balası, bir şey nəzərinizə çatdırım ki, bu ev bütün əşyaları ilə bir yerdə satışa çıxarılıb. Yəni, evdə nə görürsünüzsə, hər bir şey evin üstündə qalacaq. Bu deməkdir ki, siz bu evi alırsınızsa, rahat şəkildə kirəyə də verə bilərsiniz. Və bu nə deməkdir? Bu o deməkdir ki, siz bu ərazidə yay sezonunda gündəlik heç olmayan yerdə bir 150 manat gəlir əldə eləyə bilərsiniz. Yəni, bu evi biznes məqsədi ilə də almaq sizin üçün əlverişli olar. Arada limon bağlarına çəkilək sonra lirik dağlarına gözəl dilən karanın hər qarışı masallanın düşəy bulaqlarına gözəl dilən karanın hər qarışı masallanın düşəy bulaqlarına xan bulan mənzərəsi Xəzərin həzin səsi oxşasın könlünüzü çabadır bu nəğməsi Bura kim gəlsə qonaq var olur dədə balası sən də gəl gör necə yerdir bu canıb dədə balası Bura kim gəlsə qonaq var olur dədə balası sən də gəl gör necə yerdir bu canıb dədə balası Əşyaları verir Bura kim gəlsə qonaq var olur dədə balası sən də gəl gör necə yerdir bu canıb dədə balası Kim gəlsə qonaq valeh olur dədə balası Sən də gəl gör necə yerdir bu canıb dədə balası Dədə balası, gəlirik evin qiymətinə. Nəzərinizə çatdırım ki, bu ərazidə torpaqların sotu 10.000 manatdan başlayır. 6 sot torpaq 60.000 manat. Bu evi də elə bil ki, ev sahibi sizə 65.000 manata verir. Bu deməkdir ki, cəmi 125.000 manata qupçalı çıxarışlı bu evi əldə eləyə bilərsiniz. 125.000 manat. Telefon nömrəmizi səsləndirirəm. 050-321-45-02. Əlaqə saxla, sənin olsun, dədə balası.